Hər vaxtınız xeyir olsun yoldaşlar. Bugün yeni tipli klaster testinin izahına baxacağıq. Belə sualda nə istəyir? Bir klasteri tamamlayın. Tam cavabı istəyir. Bu sualın məntiqi mahiyyəti odur ki, siz A-da və B-dən olan nümunələri sağ tərəfə uyğunlaşdırırsınız, gedir. Bəzən biri A, B də götürə bilərsiniz. O zaman götürə bilərsiniz ki, sağ tərəfə yazılacaq fikirlər hər ikisini ödəsin. Bu məntiqi yanaşma əsasında sualın doğru cavabını tapa bilərsiniz. Ümumiyyətlə, klasterin üzərində yazılmış bu fikir ki var, açar məqamda buna diqqət etmək lazım. Çünki burada yanlış fikir yazıb sualın cavabında yanlış fikirlər tələb oluna bilər. Buna görə diqqət etmək lazımdır buna. Burada yazılmış ki, yalnız düzəltmə sözcüyü düşünülə bilir. Baxaq görək. A-da verilən nümunədə görüşdürülür feilinin kökü gör feili, 3 leksik, dür leksik, ül leksik, ürdə qrammatik. B-də verilən nümunədə qorxudulan feili sifətinin kökü qorx feili, bu şəkilcisi 2 hissəyə ayrılmır, bir hissələ təhlil olunur. Leksik, ul leksik, anda qrammatik. Həqiqətən də verilmiş hər iki söz düzəltmə sözdür. Doğru cavabdır. Demək ki, bizdən nəyi tələb eləyir? Sualın şərtində tələb etdiyi məqam nədir? Bizə lazımdır ki, bunun doğru cavabları yazaq. Baxırıq C-yə. Kökü feil olan bu söz feildən yaranmış feildir. Görüşdürülür feilinin kökü feildir. Və bu söz görüşdür feilindən yaranıb. Doğrudur. Qorxudulan feil sifətinin də kökü feildir. Və qorxutmaq feilindən yaranıb. Bu xüsusiyyət hər ikisinə aid olduğu üçün neytralda qalacaq. Yazaq bura qarışmasın. Bu feilin tərkibində leksik şəkilçilər 4 variantlı, qrammatik şəkilçi 2 variantlıdır. Görüşdürülür feilinin tərkibindəki leksik və qrammatik şəkilçilər bütünlüklə 4 variantlıdır. Lakin qorxudulan feil sifətinin tərkibindəki leksik şəkilçilər 4 variantlı, qrammatik şəkilçi 2 variantlıdır. A şəkilçisi 2 variantlıdır. B-yə D qoyuruq. Tərkibindəki qrammatik şəkilçinin indiki zaman məzmunu yaratdığı sözdə 2 leksik şəkilçi var. Görüşdürülür feilinin tərkibindəki ür zaman şəkilçisi indiki zaman şəkilçisidir. Tərkibində 3 leksik şəkilçisi var. 2 leksik şəkilçi yoxdur. Amma qorxudulan feil sifətinin tərkibindəki an feil sifət şəkilçisi ilki zaman məzmunundadır. Və bu sözün tərkibində 2 leksik şəkilçisi var. Demək ki, bu fikir yalnız B-yə aid olacaq, A-ya aid olmayacaq. 2 fərqli qrammatik məna növündə düşünmək olar. Görüşdürülür feilini yalnız məfhul növdə düşünə bilərsən. Başqa bir qrammatik məna növündə düşünə bilməzsən. Qorxudulan feil sifəti də həmçinin onunla eyni xüsusiyyətə malikdir. Yəni, məhsul növdə işlənmiş bir feildir. Başqa bir qrammatik məna növündə deyil. Bu fikir heç birinə aid olmayacaq. Nəticədə belə bir görüntü ortaya çıxmış olur. B nümunəsinə aid olan yazdığım burada 2 xüsusiyyət var. C xüsusiyyəti də neytralda qalmayacaq, B-nin yanına gələcək. Demək ki, burada belə bir vəziyyət yaranır. 1-ə B, 2-yə də C, D, Y yazırıq. Və nəticə etibarilə testin doğru cavabı C variantı olur.